Ermənistan prezidenti Armen Sarkisyan istifaya getdiyini bildirib, bu barədə onun rəsmi saytı məlumat yayıb. Armen Sarkisyan bəyan edib ki, onun Ermənistan prezidenti postundan getməsi daxili və xarici siyasətə təsir alətlərinin olmaması ilə bağlıdır. Mən çox uzun müddət düşündüm və demək olar ki, 4 illi fəal işimdən sonra Ermənistan prezidenti postundan istifa verməyə qərarına gəldim. Bu, qətiyyən emosional qərar deyil və müəyyən məntiqi düşüncələrdən irəli gəlir. Dövlətimiz üçün çətin, milli birliyin lazım olduğu bu dövrdə prezident institutu dedikodu və suiqəst nəzəriyyələrinin obyektinə çevrilməməli, bununla da ictimaiyyətin diqqətini ən mühüm məsələlərdən yayındırmalıdır. Bugün bizə hər zamankindən daha çox mənalı, mötəbər, yaxşı düşünülmüş bir fəaliyyət lazımdır. Əks halda biz bütün dünya erməniləri öz missiyalarımızın məqsədinə çatmayacağıq, özümüzü tarixin bir küncündə görəcəyik. Artıq səhv etmək ixtiyarımız yoxdur, deyə Sarkisyan bəyanatı da qeyd edib.